Salam, kanal 13-in efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Azərbaycanda müşahidə olunan faktiki hava açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Naftalan, Gəncə, Şəmkir, Ağdam, Oğuz, Qəbələ, Zaqatala, Şəki, Şamaxı, İsmayıllı, Qobustan, Altağaç, Quba, Qusar, Tərtər, Bərdə, Mingəçevir, Yevlax, Göyçay, Zərdab, Kürdəmir, Səbirabad, Hacıqabul, Nifçala, Yardımlı, Lerik, Lənkəran, Astara, Ağsu və Nabrana qar yağıb. Qar örtüyünün hündürlüyü Qaxda 47 cm, Şaxdağda 27 cm, Lerikdə 16 cm, Qırızda 14 cm, Gedəbəydə 12 cm, Xaltan, Ağsu, Şamaxıda 11 cm, İsmayılıda 10 cm, Mərəzəndə 9 cm, Qusarda 8, Qubada 7, Lənkəran, Şabran, Altağaçda 4 cm, Xınalıq, Oğuz, Qəbələdə 3 cm, Göyç Çay Astarada 2 cm, Şəki, Xaçmaz, Zərdab, Yardımlıda 1 cm-dir. Bakıda 23 cm, Sumqayıtda 8, Binədə 7, Maşdağada 5 cm olub. Şimal qərb küləyi Neftçalada saniyədə 28 metr, Naftalanda saniyədə 24, Salyanda 23, Hacıqabul, Ceyrançöldə 20, Mingəçevirdə və Tərtərdə saniyədə 18 metr, Ağstafa, Xaçmaz, Beyləqan, Tovuzda isə saniyədə 16 metr, Biləsuvarda saniyədə 15 metr, Qomadası Maşdağada saniyədə 28 metr, Neftdaşları Pirallahı Bakıda saniyədə 25 metr, Sumqayıtda 23 metr, Binədə saniyədə 22 metr, Cilov adasında 21 metrədək güclənib. Neftdaşları stansiyasının məlumatına əsasən dalğanın hündürlüyü 6 metrə çatıb. Hazırda Bakıda havanın temperaturu 6 dərəcə şaxdadır. Bakıda qarlı və çovğunlu hava şəraiti ilə əlaqədar isinməyə ehtiyacı olanlar üçün paytaxtın 5 ərazisində çadırlar quraşdırılıb. Bu barədə Bakı Şəhər İcra Hakimiyyəti məlumat verib. Bildirilir ki, çadırlar Nərimanov rayonu Nərimanov metrosunun çıxışı, Yasamal rayonu İnşaatçılar metrosunun çıxışı, Binəqədi rayonu Azadlıq metrosunun çıxışında quraşdırılıb. Həmçinin Sabunçu rayonu və Xəzər rayonu ərazisində də çadırlar quraşdırılıb. Çadırlar qarlı hava davam edən günlərdə sözü gedən ünvanlarda qalacaq. Qeyd edək ki, Bakıda qarlı və çovğunlu hava şəraiti ilə əlaqədar isinməyə ehtiyacı olanlar üçün çadırların quraşdırılması Bakı Şəhər İcra Hakimiyyəti və Regional İnkişaf İctimai Birliyi arasında imzalanmış əməkdaşlıq memorandumu çərçivəsində həyata keçirilir. Bakının Səbail rayon məhkəməsi fevralın 23-də hakim Ağamalı Qafarovun sədrliyi ilə Azərbaycan ordusuna dəstək məqsədi ilə iyulun 14-də keçirilən aksiya zamanı yaranmış insident faktı üzrə həbs edilən şəxslərin cinayət işinə baxmağa başlayıb. Cinayət işi üzrə 37 nəfər təqsirləndirilən, 22 nəfər zərər çəkən şəxs var. Təqsirləndirilən şəxslərdən 16 nəfəri AXÇP-nin, 2 nəfəri Müsəlman Birliyi Hərəkatının, 1 nəfəri Azərbaycan Demokratiya və Rifah Hərəkatı fəalıdır. Təqsirləndirilənlər arasında Naxçıvanın keçmiş Daxili İşlər Naziri Siyavuş Mustafayev də var. Qalanları isə bitərəflərdir. İşdə iştirak edənlərin sayı çox olduğuna görə proses Bakı Apellyasiya Məhkəməsinin binasında keçirilib. İclasın əvvəlində vəkillər cinayət işinə xitam verilməsi barədə vəsadətlər veriblər. Təqsirləndirilənlərdən heç biri özünü günahkar saymayıb. Bakı Ağır Cinayətlər Məhkəməsində Abşeron rayon icra hakimiyyətinin memarlıq və tikinti şöbəsinin müdiri Akif Əliyev, Mənzil Kommunal Təsərrüfat Birliyinin, Xırdalan şəhəri 3 saylı Mənzil Təsərrüfat İstehsalat İstismar Təmir sahəsinin rəisi Murad Əhmədov və digərlərinin cinayət işi üzrə hazırlıq iclası davam etdirilib. Hakim Əli Əhmədovun sədrlik etdiyi iclasda anket məlumatları dəqiqləşdirilib. Daha sonra Abşeron rayon icra hakimiyyətinin sabiq əməkdaşları təqsirləndirilən Babək Alıyev və Tural Ağaməmmədov barəsində seçilmiş polis nəzarətinə verilmə qəti imkan tədbiri dəyişdirilib. Hər iki şəxs məhkəmə zalında həbs olub. Məhkəmənin baxış iclası martın 1-nə təyin edilib. Xatırladaq ki, təqsirləndirilən şəxslər korrupsiyaya qarşı mübarizə baş idarəsinin keçirdiyi əməliyyat nəticəsində saxlanılıblar.
Avropa Birliyinin Cənubi Qafqaz və Gürcistan üzrə xüsusi nümayəndəsi Toyvo Klar yaxın vaxtlarda Azərbaycana səfər edəcək. Qurumdan verilən məlumata görə Klar fevralın 22-sindən etibarən Ermənistanda səfərdədir. Bundan sonra onun Gürcistana və Rusiyaya səfəri, ən sonda isə Bakıya gəlməyi planlaşdırılır. Məlumata görə səfər çərçivəsində o, Azərbaycanın bəzi rəsmiləri ilə görüşlər keçirəcək. Ermənistanda hərbi hissələrdən birində məzuniyyətdən xidmətə qayıtmaq istəməyən əsgərlərlə zabitlər arasında qarşı durma olub. Ermənistan Müdafiə Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, fevralın 23-də bir qrup hərbiçi və onların yaxınları əsgərlərin daimi yerləşdirmə yerlərinə qayıtmasının qarşısını almağa çalışıblar. Nəticədə qarşı durma baş verib. Qarşı durmadan istifadə edən bir neçə əsgər hərbi hissəni tərk edib. Hərbi hissə komandanlığı araşdırmalara başlayıb. Fərari əsgərlər hərbi polis tərəfindən araşdırılır. Onlarla bağlı cinayət işi açılıb. Kiyevin mərkəzində Ukrayna prezidenti Vladimir Zelenskinin ofisinin qarşısında toqquşmalar baş verib. Nəticədə 27 hüquq mühafizə orqanı əməkdaşı xəsarət alıb. Toqquşmalar polis və insan uğurluğuna görə 7 il müddətinə həbs edilmiş sağ sektorun Odessa bölgəsinin ex-rəhbəri Sergey Sternenkonun tərəfdarları arasında baş verib. Polis 24 nəfəri saxlayıb və hüquq mühafizə orqanının nümayəndəsindən müqavimət göstərmə maddəsi ilə cinayət işi qaldırıb. Qeyd edək ki, Çərşənbə axşamı məhkəmə Sternenkonu insan uğurluğunda təqsirli bilib və əmlakının yarısını müsadirə etməklə 7 il müddətinə azadlıqdan məhrum edib. Həmin gün axşam minlərlə insan Ukrayna prezidenti Vladimir Zelenskinin ofisinin qarşısına gələrək Sternenkonun azadlığa buraxılmasını tələb edib. Xatırladaq ki, 2015-ci ildə Odessa vilayətində Kominternovski rayon sovetinin deputatı Sergey Şerbiç qaçırılıb, döyülüb və deputat mandatından imtina etməsi tələb edilib. Şerbiç hüquq mühafizə orqanlarına müraciət edərək bildirib ki, onu Sternenko və onun silahdaşı Ruslan Demçuk uğurlayıblar. Hüquq mühafizə orqanları əməkdaşları onları yaxalayıb və həbs edib, lakin sonradan həbsdən buraxıblar. Beynəlxalq Hüquq Müdafiə Təşkilatı Amnesty International Aleksey Navalni daha vicdan məhbusu adlandırmamaq qərarına gəlib. Təşkilatın nümayəndələri bu qərarı Navalnin 15 il öncə səsləndirdiyi fikirlərlə əsaslandırıblar, ancaq Avropa Birliyi onu yenə də siyasi məhbus sayır və azadlığa buraxılmasına tələb edir. Beynəlxalq Amnesty Təşkilatından bildiriblər ki, Navalnin əvvəllər səsləndirdiyi və indiyə qədər imtina etmədiyi bəzi fikirlərində nifrət təbliğatı var və bu vicdan məhbusu təyinatına ziddir. Konkret hansı ifadələrin nəzərdə tutulduğu açıqlamasa da, Navalnin siyasi karyerasını xatırlayanlar əmindilər ki, söhbət onun Xalq adlı milliyyətçi təmayülü təşkilat yaratdığı, milliyyətçi ksenofoblarla birlikdə Rus marşlarında iştirak etdiyi dövrlərdən və immigrantlar haqqında bəzi bəyanatlarından gedir. Amnesty International-ın qaydalarına görə isə siyasi məhbus statusu almağın kriteriyalar arasında zorakılıqda iştirakın, zorakılığa çağırışların və ya nifrət təbliğatının olmaması da var. Amnesty International eyni zamanda vurğulayıb ki, son illər Navalni belə bəyanatlar səsləndirməyib. Bu qərar bizim onun dərhal azadlığa buraxılması uğrundakı mübarizə qətiyyətimizi sındırmır, deyə təşkilatın Rusiya nümayəndəliyinin direktoru Natalia Ziyagina bildirib. Bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.